Axşamınız xeyir. Oktyabr ayının 1-nə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Şərq küləyi arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın gündüz yağmurlu olacağı gözlənilir. Gecə 13-18, gündüz 30-35 dərəcə isti olacaq. Şərqi Zəngəzurda gündüz bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı ehtimalı var. Temperatur gecə 8-13, gündüz 20-25 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə gündüz saatlarında bəzi yerlərdə yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 8-13, gündüz 20-25 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə axşama doğru bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Sinoptiklər gecə 15-19, gündüz 27-32 dərəcə isti olacağını vəd edirlər. Şimal-qərb və şimal rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Gecə 12-17, gündüz 26-31 dərəcə isti. Dağlarda gecə 9-14, gündüz 20-25 dərəcə isti olacaq. Mərkəz aranda gündüz yağmursuz hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 14-19, gündüz 29-33 dərəcə istini göstərəcək. Cənub bölgəsində bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Hərarət gecə 17-19, gündüz 25-30 dərəcə isti. Dağlarda gecə 14-16, gündüz 24-28 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlanacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal küləyi əsəcək. Temperatur gecə 19-21, gündüz 25-28 dərəcə isti olacaq. Gəncə şəhərində gündüz havanın yağmurlu keçəcəyi gözlənilir. Gecə 18, gündüz 31 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Yeni ay sizə də yeniliklər gətirsin. Sağ olun, salamat qalın.